Məsələn, mən Temirtau şəhərində, Qazaxıstanda çıqan toyuna getmişdik və çıqanların şabaşları o qədər ki, məsələn, çıxırdın onlarla rəqs eləmək, Ağdaş mənim də yəqin elə şey, səhnələrdə çox olub. Şabaş Ağdaş mənim, qədər... çıqan toyuna getmişsiniz. Yox, çıqan indi demirəm, ümumiyyətlə. Yəni, o qədər. Şab... Orada mən o 14 dildə oxuyuram. Yəni eşidirsinizsə məni. Eşidirəm, hə. 14 dildə oxuyuram və çıqan mahnılarını da çox sevirdim. Onların çox gözəl mahnıları var. Var. Və orada məsələn bir uşaq götürmürdü pul. Məsələn də rahat idi ki, muzikantlar sonra yığacaq o pulu. Amma Azərbaycan toylarına gedəndə düşən kimi uca yox idi. Aha, aha. Pulu oradan atırdılar, buradan uca tutanlar. Buradan özümüz üçün. Bir dəfə də Samarkand şəhərində, Samarkand şəhərində mən oxuyurdum belə-belə, mahnı oxuyurdum, bir də gördüm alnımdan nəsə dəydi, daks buramı, lobumdan. Köndüm belə ki, görəm kim dağıtdı, sonra gördüm ki, yerdə paçka puldu, açılmayıb da, istədi aça. Dedim, eybi yoxdur, belə şey dəysə açılmamağı məsləhətdir.